Herkese salam, her vaxtınız xeyir olsun. Bugün milli mətbəximizdən ən asan hazırlanan və ən ləzzətli plovlardan biri döşəmə plov hazırlayırıq. 5 ədəd orta boy soğan yarım halqa şəklində doğrayıb ətə əlavə edək. Üzərinə duz, istiot, toz şirin qırmızı bibər, sarı kök və zirə əlavə edib yaxşıca ovaq. Qabın üzərini örtüb, ən az 1 saat soyuducudə saxlayaq. 2 stəkan uzun düyünü, nişastası axıb şəffaf suyu qalana dək soyuq suyla yaxşıca yuyaq. Bir litr qaynayan suya bir dolu yemək qaşığı duz əlavə edib qarışdıraq. Yuyulmuş düyünü əlavə edib, ara sıra qarışdıraraq 5-6 dəqiqə diriliyi tənədək qaynadaq. Barmağımızla sıxdıqda bölünürsə, demək ki, süzmək olar. Qazancaya 150 qram kərəyağı əlavə edib əridi. Yaranan köpükləri toplayaq. Bir çay qaşığı zəfəranı, yarım stəkan qaynar su əlavə edib, dəm alması üçün bir kənarda gözlədək. 6 qalın dərin bir təvaya, yaxud qazanı əritdiyimiz yağdan əlavə edib qızdıraq. Qızğın yağa əti yanaşı düzüb, üzərinə soğanı əlavə edək. Üzərinə süzdüyümüz düyünün yarısını əlavə edək. Yağdan və dəmlədiyimiz zəfərandan gəzdirək. Üzərinə qalan düyünü, yağı və zəfəranı əlavə edək. Son olaraq, üzərinə sarı kök səpib, dəsmala bükülmüş qapaqla örtək. Vamodda ən az 1 saat dəmə qoyaq. Dəmləndikdən sonra düyünü ehmalca qarışdıraq. Plovu servis edəcəyimiz boşqabı üzərinə yerləşdirib tərs çevirək. Budur, plovumuz süfrəyə verilməyə hazır. İnanılmaz ləzzətli, ətirli, çox dadlı oldu. Düyüsü dəndən, əti isə nar kimi qızarıb, pambıq kimi yumşaqdır. Hazırlayacaq olan hər kəs indidən nuş olsun. Yeni video reseplər üçün kanala abunə olub, videoları like edərək dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!